Access Shop mağazası ən yeni telefon aksesuarlarını sizə təqdim edir. Bakı şəhərində ən bol çeşiddə və ən keyfiyyətli telefon aksesuar və avadanlıqlarını Access Shop mağazasında əldə edə bilərsiniz. Mağazamız hər zamanki kimi sizi şok endirimləri ilə təəccübləndirəcək. Telefon üzlüklərini cəmi 1 manata, MP3 playerləri isə 5 manata əldə edə bilərsiniz. Həmçinin qulaqcıqlar, selfie çubuqları, hər modellərə uyğun telefon arxalıqları, flash kartlar, mikrokartlar və s. bol çeşidli aksesuarları əldə etmək üçün İnşaatçılar metrosunun çıxışı Ağçiçək İmşadlıq Sarayının yanında yerləşən Access Shop mağazasına gələ və ya Access Shop VIP və Access Shop Print Instagram səhifələrindən sifariş edə bilərsiniz. Access Shop, qiymətimiz və keyfiyyətimizlə öndəyik.